Bugün Rusiya və Qərb bir-birini parçalamağa hazır olan iki yırtıcını xatırladır. Müharibə yalnız odlu silahlarla olmur axı. Bu ölkələr arasında birbaşa toplu tüfəngli savaş getməsə də Rusiya-Ukrayna müharibəsində iştirak edən tərəflər çoxdur. Bu isə artıq 3-cü dünya müharibəsi deməkdir. Olan isə hələ ki Ukraynaya olur. Bu ölkədə nə daş üstündə qalıb, nə də insan həyatı. Əməkdaşımız Bəxtiyar Hacıyevin süjetində Rusiya-Ukrayna müharibəsinin dəhşətli mənzərəsi və bunun doğuracağı nəticəni göstərməyə çalışacağıq. Üç ədəd 3, sonsuzluq işarəsi kimi. Rusiya-Ukrayna müharibəsinin 333-cü günü. Baxmut və Solidarda ağır döyüşlər. Ukraynanın daha bir ağır itkisi. Daxili İşlər Naziri Denis Manastırski və birinci müavini Kiyevdə vertolyot qəzasında həlak oldu. Ukrayna Prezidentinin Davos İqtisadi Forumunun iştirakçılarına qərbə çağırışı. Bu müharibəyə biz başlamadıq, amma biz bitirməliyik. Bu savaşı daha tez başa çatdırmağımıza kömək edin. Müharibənin bu tezlə bitməsi isə gözlənilmir. Yaxın gələcəkdə bu müharibənin bitəcəyini gözləmirəm. Hazırda tərəflər arasında sülh danışıqlarının aparılması şansını görmürəm. Qərb isə Ukraynanı silahlandırmağa davam edir. Haubitsalar, tanklar, piyada döyüş maşınları, ağır artilleriyalar, zirehli texnikalar. Lakin hazırda Ukraynaya ən çox hava hücumundan müdafiə sistemini gücləndirmək lazımdır. NATO ölkələri arasında Ukraynaya tank və müasir silahların göndərilməsi barədə məsləhətləşmələr gedir. Ukraynaya təkcə tanklar deyil, çoxsayda hava hücumundan müdafiə sistemi, ehtiyat hissələri və döyüş sursatı lazımdır. Hazırda münaqişənin həlledici mərhələsidir və NATO-nun hərbi tədarüklərindən çox şey asılıdır. Rusiya-Ukrayna qarşı durması ilə 3-cü dünya müharibəsinin başladığı və ya tezliklə başlayacağı artıq mübahisə mövzusu deyil. Çünki bu münaqişəyə 50-dən çox ölkə cəlb edilir. Və o da aydındır ki, Rusiya-Ukrayna müharibəsi yeni dünya nizamının yaradılması prosesini sürətləndirdi. Polşanın sabiq prezidenti Aleksandr Kvasnevski. Ukraynada hərbi əməliyyatlar başlayandan dünya çox dəyişdi. Bu, bir epoxanın sonu, digərinin hələ məlum olmayan epoxanın başlanğıcıdır. İndi dünya təhlükəli xaos dövründə, növbəti dünya müharibəsinin astanasındadır. Ukraynalı hərbi ekspert Oleg Jdanov. Qərb ölkələri Ukraynaya hücum silahları verməyə tələsmir, çünki Rusiyanın bütün hərbi potensialını tükəndirmək istəyirlər. Onlar bizim müharibəmizin əsasında dünyada yeni münasibətlər qurmaq istəyirlər. Yeni dünya nizamı yaradılır. Buna görə də onlar tələsmirlər, çünki özləri bu müharibədə döyüşmürlər. Bəli, mövcud dünya nizamı dağılır. Artıq köhnə təşkilatlar səmərəli fəaliyyət göstərmir. Yeni dünya nizamı köklü dəyişiklikləri, islahatları labüd edir. Azərbaycan da yeni dünya nizamına hazırlaşır və hədəflərini müəyyənləşdirir. Azərbaycan dəyişdi, Qarabağ müharibəsindən sonra, dünya da dəyişdi, Rusiya-Ukrayna müharibəsindən sonra. Bax, bu iki dəyişiklik demək olar ki, zaman baxımından paralel gedən proseslərdir. Və biz bu yeni dünyada özümüzü necə görürük, harada görürük, əlbəttə ki, bunu biz çox dəqiq müəyyən etməliyik. Çünki biz həmişə reallığa sökənməliyik və qeyri-real hədəfləri də qarşımıza qoymamalıyıq. Və öz yerimizi də bilməliyik bölgədə və dünyada və yerimizi möhkəmləndirməliyik və yenə də əsas məsələ, xaricdən mümkün olan riskləri sıfıra indirmək ki, bu qədər buna müvəffəq olmuşuq. Bir tərəfdə Ukraynanın arxasında duran Amerika Birləşmiş Ştatları və Avropa ölkələri, digər tərəfdə Rusiya, Çin və Qərbin hegemonluğunu qəbul etməyən digər ölkələr. Qarşı durma dərinləşir, yeni ittifaqlar yaranır. Proseslərin nə ilə nəticələnəcəyini proqnozlaşdırmaq isə həm çətin, həm də qorxuludur.